daxili turizm sahəsində qiymət artımını nəzarət edə bilmərik. Çünki bazar iqtisadiyyatında hər şey tələb və təkliflə tənzimlənir. Bu, bizim səlahiyyətimizdə deyil. Bunu mətbuat konferansında Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengşmit deyib. O, xidmət bazasını artırmaqla qiymətlərin də aidiyyəti üzrə tənzimlənəcəyinə ümid etdiyini bildirib. Turizm bürosunun rəhbəri onu da qeyd edib ki, beynəlxalq aviareyslərin qiymətləri ilə bağlı məsələ isə yaxın vaxtlarda həllini tapacaq. Əcnəbi turistlərin ölkəyə səfər etməsi baxımından beynəlxalq aviareyslərin qiymətlərinin ucuz olması çox vacibdir. Turizm qurumu olaraq bu vacibliyi başa düşürük. Dövlət və özəl sektorda tərəfdaşlarla aidiyyatı tədbirlər görürük. Yerli aviaşirkətin yeni öhdəlikləri yaranıb, onlarla da yaxın əlaqədəyik. İnanırıq ki, yaxın gələcəkdə bu məsələ həllini tapacaq. Konfransda çıxış edən Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə isə deyib ki, pandemiyanın mənfi təsirləri nəticəsində dünya turizm sahəsində 73% azalma olub. Ötən il daxili turizm 3 milyona yaxın səfər itirib. Artıq sərhədlər açılır və ümid edirik ki, Azərbaycana gələn ölkələrin coğrafiyası genişlənəcək və 2025-ci ildə rəqəmlər 2019-cu ildəki rəqəmlər kimi olacaq. Biz gözləyirik ki, həm dünyada, həm də Azərbaycanda 2023-cü ildə təxminən 2019-cu ilin rəqəmlərinə yaxınlaşma olacaq. Əlbəttə ki, tam bərpa çətindir deməyə və 2025 üçün, 25-ci il üçün isə 2019-un rəqəmləri, deməli 2019-un rəqəmləri əslində rekord rəqəmləri idi ki, Azərbaycanda bilirsiniz ki, 2019-cu ildə 3 milyon 170 min əcnəbi gəlmişdi ki, bu da çox böyük artım idi. Bizim daha çox fokuslandığımız istiqamət bu günlərdə, bu mərhələdə daxili turizmdir. Qurum rəsmisi əlavə edib ki, yaxın gələcəkdə Ağdam və Füzulinin turizm potensialının qiymətləndirilməsi konsepsiyaları hazırlanır. Hələ ki, turizm konsepsiyası şəhərlər səviyyəsindədir. Ümumi rayonla bağlı gələcəkdə daha çox işlər görüləcək. Aynur İskəndərova, Cabar Qaryağdıoğlu, Xəzər Xəbər.